Sen başta geçsin. Gireyim söhbete. Ama ben bu montajına oturan değilim ha. Buradan çıkıp sola dönersen de yola çıkarsan hele. Sen düş bak. Özüm eleyelim. Mənim özümü də narahat edirik bu məsələlər. Mindin taksiyə, primitiv şeylər var da. Məsələn, sürücü ilə salamlaşmalısan, salam əleyküm, o da deməli əleyküm salam. Siqaret çəkənsənsə, icazə almalısan sürücüdən. Ki onlar siqaret çəkin. İcazə verdi, çək. Vermədi, çəkməməlisən. Amma normalda sən taksidə ümumiyyətlə siqaret çəkməməlisən. Yəni, sürücü buna icazə verdi, vermədi. Taksidə siqaret çəkilməməlidir. Çünki bu artıq ictimai nəqliyyat sayılır. Bura səndən sonra da adamlar minir. Hamilə qadın minir, uşaq minir, qoca kişi minir. Bu maşından yerə iyi gəlməsin. Bu xidməti maşındır artıq. Ümumiyyətlə, taksi sürücüləri bizdə başa düşmürlər ki, xidmət sektorundadırlar onlar. Məsələn, necə ki, ofisiant, taksi sürücüsü də odur. O adama xidmət edir, vətəndaşlara xidmət edir. Nə bilim, marketdə, kassada dayanan qız necədirsə, taksi sürücüsü də odur. Xidmət göstərirlər bunlar insanlara. Və bizdə taksi sürücüləri niyəsə elə bilirlər ki, bunlar aşağı işlə məşğul olurlar ya nə? Hər dəfə çalışırlar özlər müştəriyə necəsə sübut eləsinlər, göstərsinlər ki, yox, mən aşağı adam deyiləm, mən də özümə görə hörmətli adamım. Qardaş, sən ayıb iş görmürsən ki, taksi sürürsən də, maşın sürürsən, cəmaatı aparırsan, invanını çatdırırsan. Nə ayıb iş görürsən ki, sən özünü yarımçıq hiss edirsən. Özünü niyəsə sübut eləməyə çalışırsan. Mənim o dəfə yazdığım məsələdə daha çox bu taksi sürücülərinin qadınlara, xüsusən qızlara, gənc qızlara qarşı çox vaxt tərbiyəsizlik eləməyinə görədir. Oturursan evdə bir də görürsən ki, hansısa xanım dostun sənə maşın nömrəsi atır. Soruşursan ki, nə məsələdir? Deyir, bəl taksi sürücüsü nəsə həlləm qəlləm danışır. Hər ehtimal atdım ki, birdən nəsə olar. Niyə narahat olmalıdır axı? Bir xanım taksiyə minəndə niyə narahat olmalıdır? Taksi sürücüsündən niyə qorxmalıdır? Ya biz niyə öz anamız, bacımız, həyat yoldaşımız, sevgilimiz, qızımız taksiyə minəndə narahat olmalıyıq, 50 dəfə zəng edib soruşmalıyıq ki, çatdın, çatmadın. Taksidə də bu minib getməlidir ağac. Buradan çıxıb sola dönərsən də, yola çıxarsan elə. Sifariş verirsən, zəng edir ki, kartlandı. Sənə nə dəxli var, kartlandı, nəqd verəcəm. Sənin işin deyil bu, gəlib mənə aparmaq, gəl apar da. Bir də oturursan, taksiyə oturan kimi başlayır sürücü giləylənməyə. Bu qiymətlər də nə bilim nə, qəpik quruşa işləyirik, heç nə qazanmırıq. Qardaş, işləmə də, xoşva gəlmir işləmə, get başqa işin qulpundan yapış işlə. Mən sənə şikayətini eşitməliyəm, ya mənə giləylənməlisən, mən narahat olmalıyam, mənim də özümün nə qədər problemim var. Sən niyə mən oturan kimi başlayırsan ki, qəpik quruşa işləyirik? Qəpik quruşlu işləmə, götür özün fərdi işlə, o şirkətlərə qoşulma. Taksi sürücüləri istəyir ki, aylıq 4000-5000 qazansınlar. Qardaş, indi sən də azdan çoxdan qazanırsan da, heç olmasa aya 1000 manat, 1500 manat yəqin ki qazanırsan da, nə qədər qazanmaq istəyirsən ki? Zəng gelir, kartlandı, kartlandısa gəlmirəm. Niyə gəlmirsən? Kartla gəlmirsənsə o işə qoşulanda denən ki, mən kartla işləməyəcəm, nə bilim. Elə-elə sənə kartla sifariş verməsinlər. Mən bəlkə harasa tələsirəm, çox vacibdir. Bir problem var, test çatdırmalıyam özümü. Niyə problem yaradırsan mən? Yəni, bunlar xırda məsələlərdir. Bir de bu adamın görsən, yaşıl yanmayıbdır, piyada üçün qaçdı, keçdi. O adama da başa salmalıyıq ki, biz sənə yaşıl yanmayıbsa qaçma, keçmə, maşın vura bilər səni. Buna görə ali təhsil də lazım deyil də. Yəni, gördün ki, qırmızıdır, dayanmalısan. Maşın sürən bilməlidir ki, buna qırmızı ışıq yanırsa, bu dayanmalıdır. Piyada bilməlidir ki, buna yaşıl yanıbsa, bu keçməlidir. Bu xırda şeylərdir. Bir dəfə buna aid yazmışdım, qayıtdılar, mənə dedilər ki, bəs bu svetoforları yazmışdım da. Yazmışdım ki, adamlar piyada keçidindən düzgün istifadə eləməyi də bilmirlər. Yazmışdılar ki, bəs ölkədə təhsil yoxdur ona görə. Svetofor işıqlarını bilməyə də təhsil lazımdır. Xarici videolara baxırsan, görürsən ki, hətta itləri, it
gözləyir, işıq yanır, sonra keçir. İtlərə təhsil lazım deyil, bunun üçün sənə təhsil lazımdır. Normal, primitiv şeylərdir də. Bir də görsən ki, taksi sürücüsü adamla elə danışır, qorxursan, maşının içində tərpənməyə qorxursan ki, birdən məni döyər. Yəni, taksi sürücüsünə nəsə deməyə qorxursun. Gör, indi bu xanımlar qızlarla çəkirlər də. Taksi sifariş veribdir. Sonradan deyir ki, bəs sürücü mənə nömrəmə zəng edir, mesaj yazır. Ay qardaş, niyə eləməlisən axı belə şey? Eləmə də. Bunları sənə kimsə öyrətməli deyil, axı özün bilməlisən ki, belə şey eləmək olmaz. Bir də bu taksi şirkətləri çıxandan zahir çıxıb, hər şeyin. Kim gəldi, gedir elə, girir ofislərinə, deyir, mənə bir dənə maşın ver, günlük filan qədər verəcəm, hə, filan. Maşın götürür, çıxır. Bunlara nəzarət eləmək lazımdır, axı ki, sürücü kimdir, sürücünü yoxlamalısınız ki, adekvat adamdır bu, normal adamdır, bəlkə bu dəlidir, manyaqdır. Buna niyə bu cür məsuliyyətli işi tapışırırsınız axı rahatlıqla? Bu məsələlərin hamısı böyük problemlərdir, adamlar da elə bilirlər ki, yox, xırda məsələdir. Minirsən məsələn, səhər evdən çıxmışsan, taksiyə minib işə gedirsən, taksidə elə baş və elə bir şey gəlir ki, bütün əhvalın körlanır gün boyu, bütün əsəbin körlanır. Saxlayarsan qabaqda bir yerlərdə mən düşəcəm. Sənin də başı ağrıtdım, üzrə say. Qoy bir dənə bunları götürəm. Yaxşı qardaş, sağ ol. Kart namı idi də, sağ ol. Ay Murad, ay Murad, ölümdən etmə ehtiyac. Ay Murad, ay Murad.